Salam ərz eləyəm əziz dostlara. Dəfinəyabi məpəsində çoxlu rəmzorazlar varımızdır. Bu razların birindən odur ki, dəfinə numadı hər nə qədər yekə əndazədə gəlsə, o qədər də uzaq məsafətə işarə eləyər və inki numadın yekə olmağı dəfinənin çox olduğunu görsədər. Bəzən görsənək ki, numadın öz içində sərmalı dəfinə və hətta qurdaxma olay. Bunların bəhsi ayrıdır. Kolliyyatda istəsəm ərz eləyəm, yekə numadlar uzaq məsafətə işarə eləyərlər və bunların baxar tərəfi çox mühümmidir. Bu nöqtəni həmişə yadınızda saxlayın. Qabağımızda bir yekə əndazədə numadı heyvani varımızdır. Deyə bilirəm ki, bu numadın əndazəsi kamyon əndazəsindədir. Mütməinnən bu cür numadlar xəzaniyə işarə edərlər. Numadın aşağı tərəfində 3 dənə sütun daşı varımızdır. Bunlar səlsələ məratibdirlər və bu numad üst tərəfinə işarə eləyir. Hökuməti işlərdə səy eləymişlər ki, bu cür silsilə məratib numadlardan istifadə eləyərlər. Bəzən görsənək ki, bir dənə xəzanənin numadları hətta 22 dənə olay. Pəs əgər bir məhvədədə çoxlu numad müşahidə eləysiniz, ehtimali çox yuxarı olacaq ki, o məhvədədə bir yekə xəzanə ola. Baxız, bir gözəl heyvanı numaddır. Çox dər, quş numadına oxşay. Şayət biraz dəviyə və bağıya da oxşay. Vəli əgər diqqətli baxanda, görüyoruz ki, bu numadımız bir quş numadıdır. İndi bunun memarısına görə xidmət üzə ərz eləyəm. Bu daşın kolunun təraş verməyiblər. Bəlkə təbiəti səxrədən və məntəqədən istifadə eləyiblər. Yəni bu səxrə əvvəldən təbii halətdə burada var imiş və fəqət bir miqdar təraşələr ki, bu qismətlərdə icad eləyiblər. Bunu numad halətində çıxardıblar. Şayət bunun bel tərəfi əvvəldən bu halətdəymiş, vəli mütməinnən bunun baş tərəfi təraşlanıbdır. O qismətdə də numadın gözü vardı. Üstün qolsəng bağlayıb, dəqiq görsənmək. Vəli əgər baxsız, görəcəksiniz ki, hətta numadın dimdigi vardı. Görüm Allah-i zaviyədən də siz üçün görsədə bilsəm, bu numadı dəqiq görəcəksiniz. Baxız, numadın dimdigi, gözü, kəllə və bədəni. Məhdudəni çox görsətməyəm, vəli aşağı əlimizdə dərə varımızdır. Çox zaman çəkdi ki, özümüzü bu nöqtəyə yetirək. Və bu iş yoldaşların birinin işidir. İstəməyəm ki, məhdudə luğa gedə və işin nöqtəsini görsədəm. Vəli dərkol, bizim bu numadımız yuxarı ələ işarə eləyir. Və o gözəl daş ki orada vardı, bizim Allah'ın nişanəmizdir. Yəni bu quş daşı o nöqtəyə işarə eləyir. Sütun daşlarda o qismətdədir. Gün tərəfimiz o yandı. Mən dayanan yerdə gün çıxan tərəfdir. Və bu quş daşı şimala sarı baxır. Əgər təsviri də böyütsəm, bunun vaqei əndazəsini görəcəksiniz.
Axsoz, bu da Numadın gözüdür. Bir miqdar buranı təraş veriblər və geri daş çıxardıblar ki, bu daş Numadın gözüdür. Bu qismətdə dimdiki tərəfidir və baxdığı daş bizim o daşımızdır. Pəs mütməindən gələk biz nöqtəni bərrəsi eləyəm. Çünki hədəfimiz o qismətdə olacaq. Xoş. Bu bizim quş daşımız ki, bu zaviyədən də müşəxxəsdir. Əgər gün batan tərəfinə baxsınız, görəcəksiniz ki, bir dənə də yekə əndazədə kərtənkələ numadıvarımızdır. Kərtənkələnin baxar tərəfi dərən o özünə sarıdır ki, o nöqtə inhirafi nöqtədir. Kərtənkələ məsir quyruğuna sarı verər ki, quyruğu tərəfi bu quşa sarıdır. Aşağıda bir tədad daşlar da varımızdır. Heyf idi bunları da siz üçün görsətməyəm. Və bizim sütun daşlarımız o nöqtədədir. 3 dənə sütun daşı varımızdır. Ki, onları da görsədim. Bu da bizim yekə kərtənkələmiz.